Emma Toch Brooklynin Retuk məhəlləsində yerləşən restorandır. Restoran həftə sonları populyar səhər yeməyi təklif edir. Baxmayaq ki, oxşar menyunu Brooklyndə bir çox yer təklif edir, yalnız Emma Toch'da qida, qaçqınlar və insan alveri qurbanları tərəfindən hazırlanır. Not very many job opportunities for Bu ölkəyə yenicə gəlmiş insanlar üçün iş imkanları çox deyil. Amma onların təcrübələri, bilikləri və mədəniyyətlərini ictimaiyyətin xeyrinə istifadə etməyin o qədər yolları var ki. Ona görə də mənim belə bir ideyam yarandı. Qidadan daha universal nə ola bilər? Claudine Burkina Faso'da qadın hüquqları fəal idi və 2014-cü ildə ABŞ-da siyasi sığınacaq aldı. Sonra isə Beynəlxalq Xilas Komitəsi adlı insan hüquqları qrupunun köməkliyi ilə təlim proqramında iştirak etdi. Bura gözəl bir ailə kimidir. Onlar yaxşı təhsil verirlər. Anlamadığım bir şey varsa daha çox vaxt ayırıb bunu mənə izah edirlər. Məni yaxşı öyrədirlər. Emma kafədə təlimlər cümədən bazar gününə qədər keçirilir. 8 həftə ərzində iştirakçılar peşəkar aşbazın nəzarəti altında qida hazırlanmasının müxtəlif mərhələlərini öyrənirlər. Mən bütün mədəni müxtəliflikləri və onların bura gəlinə qədər keçdikləri yolları diqqətdə saxlayıram. Bu, həqiqətən çox vacibdir və adi yumurtanı necə bişirmək lazım olduğunu izah edəndə belə bunu nəzərə almalı oluram. Ona görə də burada insanlıq və yaxşı yemək bişirmək bacarıqları arasında balans mövcuddur. Son 4 ay ərzində təlim proqramını 8 nəfər tamamlayıb və onların ikisi şəhərin yüksək səviyyəli restoranlarında işə düzəliblər. Bizim ilk məzunlarımız nəinki gözləntilərini yerinə yetiriblər, onlar yeni iş yerlərində irəli gedirlər və yeni həyatlarını qurmaqdadırlar. Biz növbəti iştirakçılarla bağlı çox həvəsliyik. Brody restoranın daha böyük bir məkana keçirəcəyinə və bənzər restoranları digər şəhərlərdə də açacağına ümid edir. O, növbəti il ərzində 50 qaçqına təlim verməyə planlaşdırır. Claudine isə proqramı bir həftəyə tamamlayacaq və onun artıq planları var. Böyük restoranda Amerika və Afrika yeməkləri bişirmək istəyirəm.